İran İsveçrə vasitəsilə Amerika Birləşmiş Ştatlarına xəbərdarlıq edib ki, Vaşinqton İsrailin cavab zərbəsini dəstəkləyərsə, Amerika bazaları hərbi hədəfə çevriləcək. Yerli mətbuata istinadla xəbər verir ki, bunu İran Silahlı Qüvvələri Baş Qərargahının rəisi general-mayor Məhəmməd Beqari deyib. Biz İsveçrə səfirliyi vasitəsilə Amerikaya məlumat verdik ki, Amerika Birləşmiş Ştatları bazaları İsrailin gələcək hərəkətlərində istifadə olunarsa, hərbi hədəfə çevriləcək. Biz bunu təcavüz kimi qiymətləndirib ona uyğun hərəkət. edəcəyik deyə o qeyd edib. Xatırladaq ki, İran İsrailə gecə saatlarında fuallarla hücum edib